siyasi bloger Orxan Ağayevdir. Bu günləri sizə Qazax rayonunun icra hakimi haqqında danışacağım. Bilirsiniz ki, ötən videolarımda da həmən bu Rəcəb Babaşovun 250 minli maşınının dəyərindən danışırdım və bilirsiniz ki, bu icra hakimlərin günləri tuta-tut vaxtında, şov vaxtında bu Rəcəb gedib özünə 250 min dəyərində maşın alıb, qara rənglə Range Rover. Deməli, bir vətəndaşın bizə göndərdiyi məlumata görə həmən bu vətəndaşın Qarabağ qazisinin haqqını yiyən Qazaxda 3 şəxs var. Biri, bunlardan biri Rəcəb Babaşovdur. İkinci şəxs. Deməli, baş həkim Sevda Məmmədova. Bu ikinci şəxs. Üçüncü şəxs baş həkiminin mavini Carçayeva Qəmər. Carçayeva Qəmər. Deməli, bu üç şəxs nədir? Həmin bu Sevda deyilən, Sevda Məmmədova baş həkim, həmin bu Qarabağ qazisində 3500 manat pul istəyir. Deyib ki, sən əgər istəyirsən ki, sən atan əlillik kartı alsın bir aya, 3500 manat mənə pul gətir, bir aya həmin kart sizin əlinizdədir. Rəcəb Babaşov, necə olur 250 min dəyərində maşın ala bilirsən? Başqa yerlərdə deməli, özbə kafe, restoran tikdirə bilirsən, Qazaxı zəbt edə bilirsən, torpaq sahələri əldə edə bilirsən, Qarabağ qazilərini əlillik kartı ilə təmin edə bilmirsən. Mən hələ ki, sənə yüngül formada səslənirəm. Bu məsələ bir həftə içində öz həllini tapmasa, məndən yox, özündən küskünən. Çünki sənin bütün vardatını çıxardım qoyacağım ortaya. Bu sənə xəbərdarlıqdır mən tərəfindən. Və həmən bu qazinin sizə hal-hazırda durumunu, şəkillərini göstərirəm və özünüz qiymət verin ki, bu qazi ikinci qrup əlil nəyə görə bünləri Qazaxda öz əlillik kartını ala bilməsin? Baxın dostlar. Sizə hal-hazırda ekranda göstərdiyim şəkil həmən bu Qarabağ qazisinin ayağının şəklidir. Xahiş edirəm, ürək zəif olanlar baxmasın. Çox xahiş edirəm. Bu birinci şəkil. Keçirik ikinci şəkildə. Bu ikinci şəkil. Bax Rəcəb Babaşov və Sevda Məmmədova. Baxın, diqqətlə baxın. Keçirik üçüncü şəkildə. Bu da üçüncü şəkil. Və dördüncü şəkildə keçirik. Həmən bu Qarabağ qazisi, yəni özünüzdə sifətini də görürsünüz. Baxın, hansı şəraitdə yaşayır və dövlət ona necə qayğı göstərir. Buyurun. Bu da beşinci şəkil. Hər birinizə təşəkkür edirəm, xahiş edirəm, qanı qanımızdan, canı canımızdan olan bütün Azərbaycanlılara bu videonu maksimum dərəcədə paylaşın. Çünki paylaşın ki, bax, Rəcəb kimi insanlara gedib sözümüz çatsın və bu beləcinə Qarabağ qazilərinə yardım edəsinlər özə təmənnasız. Onlar gedib Qarabağda öz səyahətlərini itiriblər. Kimisi əlini, kimisi ayağını itirib. Və bu insan şəkər xəstəsidir. Bu günləri bu video partlamalıdır.
Bu video gedib yüksək qurumlara çatmalıdır ki, Qazaxda Qarabağ qazisi bu vəziyyətdədir. Əgər bu Qarabağ qazisinin evladlarına, yaxınlarına nəsə təcavüz olarsa, İlham Əliyev, Mehriban Əliyeva, qulağınızı açın, yaxşı eşidin. Siz bir nömrəli vətən xaini adlandırılacaqsınız. Bu Qarabağ qazisinin dərhal əlillik kartını təmin edin. Təmin edin ki, əlillik kartı bu qazıda olsun. Hər birinizdən xahiş edirəm bu videoları paylaşın. Təşəkkür edirəm sizə. Allah Azərbaycan xalqımızı qorusun və qazilərimizi qorusun. Allah Qarabağ uğrunda və bütün şəhidlərimizə rəhmət edir.